Bismillahirrahmanirrahim. Elhamdülillah. Vessalatu vesselamu ala Rasulillah nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Ve eşhedü en la ilahe illallah vahdehu la şerike lehu ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Emma ba'd. Allah Subhanahu taala hamd olsun ki Allah Subhanahu taala bize sayısız hesapsız tükenmez nimetler bahşedip ve Rabbimizin bizim üzerimize olan nimetlerini biz sayıp hesablamak istesek onu ne sayıp kurtara bilirik ne de hesabını elde edebilirik. Ve bizim elimizde olan Rabbimizin bize verdiği o merhametle o rahmetle şükür etmek kalır. Ve Allah Subhanahu ve Teala o kadar merhametlidir ki, o kadar rahmetlidir ki bize şükür üçün kapılar koyup ki biz her bir əməlimizin her bir nimetin şükürünü əda edək. Məsələn Allah Subhanahu bizə ağıl verib, şuur verib, dərakə verib, əzalarımızı verib. Bunun şükürünü biz ibadətləri yerinə yetirməklə edirik. Namaz qılmağımız, oruç tutmağımız, həcc etməyimiz və zəkat verməyimiz və s. Hər bir ibadət hər hansı bir nemətin şükürünü qarşılayır. Amma bir çox hallarda biz bu nemətlərə qarşı layiqincə şükür etmirik. Ona görə ki biz qarşımıza çıxan məsələlərdə, qarşımıza çıxan problemlərdə Qurana və sünnəyə layiqincə sarılmırıq. Sevgimiz var, amma biz layiqincə sarılmırıq. Biz bu Qur'anı və sünnəni haqqı ilə başa düşən alimlərin yanaşması ilə o məsələlərə yanaşmırıq. Biz qarşımıza çıxan bir çox məsələlərdə, xüsusən də bugünkü gündə öz nəfsimizlə hökum veririk. Öz istəklərimizlə hökum veririk. Və bu da bizim o nemətlərin qarşılığında naşükürlüyümüz ola bilər. Ona görə də biz bu məsələdə olduqca diqqətli olmalıyıq. Vallahi ki, əks halda Allah Subhanahu wa ta'ala o verdiyi neməti alacaq. Çünki Allah Subhanahu wa ta'ala vəd edib və in şəkərtum lə əzidənnəkum. Əgər şükür etsəniz, sizə olan nemətimi artıraram. Və lə in kəfərtum inna azəbi ilə şədid. Əgər küfr etsəniz, həqiqətən mənim əzabım şiddətlidir. Yəni, o naşükürlüyün qarşılığında həm də sizi əzab gözləyir. Yəni, nemət əldən çıxacaq və həm də əzab olacaq. Ona görə heç kəs özünə güvənməsin, özünə arxayın olmasın və deməsin ki, mən artıq haqq yoldayam və mən heç vaxt yolumdan azmaram. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, Peyğəmbər ola-ola dua eləyərdi ki, ya Rəbbi, mənim qəlbimi dinində sabit elə. Yəni, Peyğəmbər ola-ola bu duanı eləyirdisə, hansı ki, Peyğəmbərin yol azmağı mümkün deyil. Amma onu bilə-bilə o dua eləyirdi. Amma bugünkü gündə zəif olduğumuzu bilə-bilə, xətakar olduğumuzu bilə-bilə, amma biz bu məsələdə böyük yanlışlığa yol veririk. Bəzən görürsən, mübahisəli bir məsələdə, hətta bir çox alimlərin danışmadığı, ehtiyat elədiyi məsələlərdə görürsün ki, ağız dolusu cürətlə danışır. Vallahi ki, bunun Allah Subhanahu wa ta'ala'nın verdiyi nemətin qarşılığında onun haqqını verməməkdən başqa bir adı yoxdur. Yəni, bu cür eləmək insanın naşükürlüyüdür. Ona görə ki, insan qarşısına çıxan məsələlərdə, problemli məsələlərdə biraz danışmağa ehtiyat eləməlidir. Biraz dilini qısmalıdır. Min ölçməlidir. Bir dəfə qərar verməlidir. Sözünü bişirməlidir. Fikirləşməlidir. Gedib istixara namazı qılmalıdır ki, ya Rabbi, mən bu söz demək istəyirəm. Mən bu sözü deyim, yoxsa deməyim. Ondan sonra o sözünü deməlidir ki, çünki hər bir sözü sən deyirsənsə, o sözdən doğan fitnələr var.
Və sən onların hamısına görə cavab verəcəksən. Allah Subhanahu ve Teala buyurur ki: "Və men ya'mal mithqala zerratin hayran yara." Zərrə qədər, yəni xurma dənəsinin üzərində o pərdə ki var, o ağırlıqda, o çəkidə, onun nə çəkisi var ki? Üfürsən, uçub çıxıb gedir. Hətta o qədər dəyərsiz bir xeyir eləsən, onun mükafatı var. Və o qədər də dəyərsiz miqdarda bir ziyan elə, şər eləsən, onun da cəzası var. Ona görə də, qardaşlar, söz danışanda, söz deyəndə, kiminsə haqqında danışanda, hətta sənə qarşı zülm eləsə belə, haqsızlıq eləsə belə, sən ona qarşılıq verəndə sözümü min ölç, bir dəfə qərar ver. Vallahi ki, əgər insanlar danışacaqları sözü tərəziyə qoysalar, fikirləşsələr və Allahdan müvəffəqiyyət diləyib ondan sonra danışsalar, bizim cəmiyyətdə heç bir problem olmaz. Bizim cəmaatda heç bir problem olmaz. Məsciddə insanlar arasında ikitirəlik olmaz. Əgər elə olsa. Amma çox təəssüf ki, elə deyil. Və hər kəs bilməlidir ki, bu gün nə eləyirsə, sabah qiyamət günü Allah Subhanahu huzurunda onun cavabını verəcək. Hər bir kəlməsinə görə cavab verəcək. Və o gün peşman olacaq, deyəcək ki, kaş ki, mən bunu deməzdim. Kaş ki, mən bunu danışmazdım. Axı, biz oxuyuruq hədisdə, Peyğəmbər sən buyurur ki, elə insan gələcək qiyamət günü, Peyğəmbər sən həmin adamı müflis adlandırır. Hədisdə deyir ki, bilirsiniz mi müflis kimdir? Sahabilə deyilə, ya Rasulullah, bizim anlayışımızda müflis malı dövlət əlindən çıxmış insandır. Peyğəmbər sən deyir ki, əsl müflis o deyil. Əsl müflis o kimsədir ki, qiyamət günü gələcək, dağlar qədər savab olacaq. Amma gəlib buna bir söz atıb, bunu söyüb, bunu təhqir edib, bunu alçaldıb. Yəni, yersiz-yersiz sözlər danışıb. Və hər kəsin haqqı ona qaytarılanda, haqq sahibinə qaytarılanda, həmin o insanın dağlar qədər savabından heç bir şey qalmayacaq. Savabları qutaracaq, ondan sonra qaytarmağa əvəz yoxdur axı. Ondan sonra həmin insanların kimi ki haqqı qalıb, onların günahından bunun üzərinə yüklənəcək. Və o insan da onunla cəhənnəmə gedəcək. Yəni, siz təsəvvür edin, Peyğəmbər sizə buyurur ki, dağlar qədər savab olaraq gələcək. Yəni, bugünkü gündə biz dağlar qədər savab qazandığımızı düşünürük, bəyəm. Amma görün, Peyğəmbər sizə o qədər savab qazanmış insanı müflis adlandırır. Niyə görə? Çünki o insanlar öz dillərini qorumurlar. O insanlar öz dillərinə hakim olmurlar. Əgər biz dilimizə hakim olsaq, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurduğu kimi, cənnətə bizim üçün zəmanət olar. Necə ki, hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, kim öz dilinə sahib olmağa söz verərsə, yəni sadiq olarsa onun üzərində, mən ona cənnəti vəd verirəm. Çünki insanların bəlaları ən birinci dillərindən gəlir. Dillərindən və şəhvətlərindən. Ona görə də, dəyərli qardaşlar, biz mütləq şəkildə, xüsusən də belə bir günlərdə, söz-söhbətin çoxaldığı günlərdə, ikitirəliyin çoxaldığı günlərdə, hər gün yeni-yeni söhbətlərin çıxdığı bir dönəmdə biz olduqca diqqətli olmalıyıq və biz öz dilimizi qorumağa çalışmalıyıq. Vallahi ki, əgər biz dilimizi qorusaq, biz çox bəlalardan uzaq olarıq. Və əmin olmaq lazımdır ki, söz-söhbətə girmək, söz-söhbətin içərisində daxil olmaq, bu heç vaxt xeyir gətirməyəcək. Və bu bizim ümməti, bizim toplumu parçalayıb daha da zəiflədəcək. Necə ki, Allah Subhanahu Taala Quran-ı Kərimdə buyurub, İxtilafa düşməyin. İxtilafa düşsəniz nə olacaq? Bölünəcəksiniz. Bölünəcəksiniz, parçalanacaqsınız. Ziyana uğrayacaqsınız. Çünki parçalananda nə olur? 5 nəfər burada, 3 nəfər burada. Necə ki, canavar bir sürüyə girəndə canavar sürünü necə qırır? Canavar birbaşa sürünün düz ortasına vurur özün. Sürünün ortasına özün vuranda qoyunlar parçalanır, pərəm-pərəm olur. 5 burada, 15 orada, 20 orada. Sonra canavar gedir 5-in buradakiləri boğur, sonra gedir 5-in orada, 15-in orada, 20-in orada.
Həmçinin də əgər biz bölünsək, Allah Subhanahu dediyi kimi, biz də bölünüb uduzub, məğlub olub yox olacaq. Deyir ki, vətəd həbəri hüküm. Hətta, yəni, izniniz, tozunuz belə qalmayacaq. Əgər o cür ixtilafa düşsəniz. Ona görə Allah Subhanahu Taala'dan diləyir ki, Allah Subhanahu Taala bizi müvəffəq eləsin. Ki, biz söz söhbətlərdən, ixtilafdan, bizə aid olmayan məsələlərin müzakirəsindən, bizə aid olmayan məsələlər haqqında danışmaqdan, özümüzü yükləməkdən Allah Subhanahu Taala bizi qorusun. Və bugünkü gündə gördüyüm, edə biləcəyim ən dəyərli tövsiyəm budur, qardaşlar. Ona görə ki, həqiqətən də əgər biz öz dinimizi qorumasaq, vallahi ki, bəlalarımız bundan da çox olacaq. Və hər birimiz, hər bir dediyimiz sözümüzə, etdiyimiz əməlimizə sahib çıxmalıyıq. Yoxsa əks halda bilənlər yaxşı bilirlər. Quranı oxuya bilməyən insan, Quranı düzgün təlavət eləyə bilməyən insan gəlib başda oturacaq və bizə ağıl verəcək ki, ağıllı olun, mehriban olun, bir-birinizlə danışın, deyin, gülün, bir-birinizlə salamı kəsməyin. Yəni, o cür aşağıda olan bir insan gələcək, bizə ağıl verəcək. Hələ ondan da pis günü var. Əgər bu Quranı oxuya bilir, səhv olsa da oxuya bilir. Eləsi gələ bilər ki, vəbşəs Quranın hərflərini bilməsin. Və o çıxsın, imamlıq eləsin və desin ki, ağıllı olun, dinə, imana qayıdın və s. və s. Hələ ondan da pis ola bilər. Fasik insan ola bilər. Yəni, Allah spontanı bu cür cəzalandırır insanları. Onlar nə qədər uzaqlaşırlarsa, bir o qədər də Allah spontanı onları cəzalandırır. Kiminlə öz aralarından dəyərsiz insanların çıxması ilə onları cəzalandırır. Ona görə də qardaşlar, bu məsələlər olduqca önəmli məsələlərdir. Bunlara biz çox böyük həssaslıqla yanaşmalıyıq. Və mən yenə də tövsiyə edirəm ki, qardaşlara, özlərinə aid olmayan məsələlərə, özlərinin başa düşmədikləri məsələlərə, dərk etmədikləri məsələlərə ixtilaflardan uzaq olsunlar. Hətta məsələni dərk eləsə belə, xeyirlə şəri seçmək asandır. Xeyirlə şəri, bu yaxşıdır, bu pisdir. Bunu bilmək rahatdır. Amma iki ziyanlı bir şeydən, iki dənə ziyanlının hansı daha az ziyanlıdır, bunu bilmək çətindir. Ona görə sən iki dənə ziyan varsa, daha az ziyanı olanı götürəmişə. İki də ziyandır deyib və ya necə ki, bugünkü gündə bəzi insanlar özlərini sanki oda atırlar. Fikir ayrılığı var deyib, ixtilaf var deyib, yəni özlərini hara gəldi çırpırlar. Elə düzgün deyil. İnsan, onun əlində Quran var, sünnə var, alimlərin qoyduğu yol var. Bunun üzərində sabit olmalıdır. Allah Subhanahu va Taala dua etməlidir. Gecə qalx, qalxa bilmirsən, gündüz qalx, namaz qıl. Allah Subhanahu va Taala dua elə ki, ya Rabbi, məni sabit elə. Qardaşların parçalandığı gündə, fitnənin düşdüyü gündə, məni sabit elə. Məni haqq üzərində qoru, insanların haqqına girməkdən qoru. Yəni, sən tam səmimiyyətlə Allah Subhanahu Taala dua elə. Vallahi ki, Allah Subhanahu Taala səni müvəffəq edəcək. Səni xeyrə müvəffəq edəcək və səni fitnələrdən uzaq saxlayacaq. Ona görə də, qardaşlar, belə məsələlərdə diqqətli olmaq lazımdır və bizə fayda verən işlər qiyamət günü Allah Subhanahu Taala hüzurunda üzümüzü ağ edəcək. İşlər Peyğəmbər s.ə.v. sünnəsini qorumaq, yaşamaqdır. Və biz buna çalışmalıyıq. Biz bunu qoruyub, onu yaşatmalıyıq. Ki, hovuzun başına gələndə Peyğəmbər s.ə.v.in yanına bizi buraxsınlar. Mələklər deməsin ki, bunlar səndən sonra 50 dənə hoqqadan çıxdılar. Vay o gündən ki, mələklər o cür desinlər. Ona görə də, qardaşlar, biz olduqca diqqətli olmalıyıq. Və danışdığımıza, etdiyiləmizə diqqət yetirməliyik. Və Allah Subhanahu bir daha qardaşın övladını əməl salih edəsin. Və Allah Subhanahu onun malına mülkünə bərəkət versin. Və cəmi övladlarımızı
Allah subhanahu wa ta'ala hifz eylesin. Subhanakallahu ve hamdik. Eşhedü en la ilahe illa ente. Estağfuruka ve etûbu ileyk.